Bu İlqar Məmmədovdan da bir şey deyim. Adam bugün Musavat TV'de çıxış eləyirdi. Deməli, bugün səhərdən çıxış eləyib 3000 adam baxıb. 75 like'ı var, 400 neçə dislike'ı var. Şərhlər də bərbaddır. Yəni, bir dənə də olsun onların arasında müsbət şərh yoxdur. Və bir mənalı olaraq ən sonuncu aşağılayıcı ifadələrlə adamı təhqir eləyirlər. Və bir mənalı olaraq, mən Cəmil Məmmədovdan razıyam, adam bitib. Həm siyasetçi olarak bitib, həm partiyası bitib, həm özü bitib. Ancaq sadəcə lağlağa obyektinə belə çevrilib və cəmiyyət onu artıq ondan sonra heç bir halda qəbul etməyəcək. Musavat partiyasından bağlı bir neçə kəlmə demək istəyirəm. Cəmil müəllimi yenə də haqq verirəm. Deyir, bəziləri deməli, tənqidçilik ruhunu itirməmək üçün vaxtaşırı olaraq bizim üzərimizdə sınaqlar aparırlar, bizim üzərimizdə təcrübələr keçirirlər. O cümlədən Musavat partiyası. Ölkədə yaşanan bu cür dəhşətlərdən heç nə də yazmırlar. Ölkədəki bu cür rəzalətlərdən heç nə yazmırlar. Amma kütləvi şəkildə indi başlayıblar bizim üstümüzə hücuma keçməyə. Həm Eldəniz bəy məsələsinə görə, həm də Mustafa bugün bir sərsəm bir şey yazıb ki, bəs deməli Əli Kərimlinin internet məsələsini diqqətə gətiriblər ki, Tofiq Yaqublunun həbsi arxa plana keçsin. Güya ki, Musava Tofiq Yaqublunu bu qədər çox sevir, Tofiq Yaqublu ürəyi yanır, onun hüquqlarını bu qədər cani dildən qoruyur. Yəni, riyakarlıqdan başqa bir şey deyil. Məqsəd də sadəcə Əli bəyi gözdən salmaqdır. Bugün yubileydi adamın, 55 yaş tamam olur və bu yaramazlıqlardır. Heç bir dəstək vermirlər onun üzləşdiyi təqiblərə, amma indi güya ki, Tofiq bəyin hüquqlarının müdafiəçisi olublar. Çox belə biabırçı yanaşmadı və mən hesab edirəm ki, elə realın aqibəti aşağı-yuxarı səviyyədə Musavatı da gözləyir. 100% bir vəziyyətdədirlər. Və Orada bir Eldəniz fərq var. Gene real nə isə əldə eləyib o vəziyyətə düşüb. Bu bədbəxtlər heç nə eləməyiblər o vəziyyətə. Bunlar da, Cəmil müəllim, bunlar da indi man, şey alverindən də, bu mühacir alverindən nəsə eləmişdilər axı. Bunları da gəlin küçümsəməyək. Bunların da Avropada əldə etdikləri çox idi.